Azərbaycan estrada səhnəsində sevilən mahnıların müəllifi, bəstəkar, əməkdar artist Vüqar Camalzadə. Azərbaycan Bəstəkarlıq Məktəbinin layiqli nümayəndələrinə olan musiqiçi 50 illik yubileyini sevənləri ilə birlikdə qeyd etdi. Çox məsuliyyətli, çox şərəfli, çox həyəcanlı. Hamısı qarışıb bir-birinə. Özümü necə istəyirəm, hələ bilmirəm. 2 aydan çoxdur. Mən Azərbaycanın gözəl musiqiçiləri, müğənniləri, Niyazi adına Azərbaycan Dövlət Simfonik Orkestri, başqa musiqiçilərimiz can edirdən, ürəkdən bu işə hazırlaşırlar, can qoyurlar və Allah utandırmasın. Fəaliyyət ərzində estradamıza bir-birindən dəyərli töhfələr bəxş edən Vüqar Camalzadənin yaradıcılığına həsr olunan konsert xüsusi repertuarı ilə seçildi. Ulduzlu Gecə adlı proqramda səslənən hər bir mahnı tamaşaçıların zövqünü oxşadı. Vüqar Camalzadə ilə demək olar bizim elə uşaqlığımız, yeni yetmənlik dövrümüz bir yerdə keçib. Mənim 14 yaşım var idi. Vüqar da 3-4 yaş bizdən böyük idi, musiqi rəhbərimiz idi və hələ o zamanlar belə onun nəğmələri dövründə çox sevilirdi. Və çox da bu da gözəl savadda yazılmışdı ki, indiki dövrdə belə səslənəndə yenə də həminki o sevgi qayıdı. Mən də onun ən sevilən mahnılarından birini ifa etmişəm. Bir neçəsini daha doğrusu ifa etmişəm. Amma daha çox sevgilimi istərəm. Mahnını tamaşaçılarımız əzbərdən bilir, əminəm ki. Çox dəyərli, çox gözəl bir insandır Vüqar müəllim və olduqca peşəkar bir bəstəkardır. Arzu edirəm ki, belə bəstəkarlarımız daima yaşasınlar, daima var olsunlar. Vüqar Camalzadənin dillər əzbəri olan mahnıları bir çox müğənnilərimizin repertuarını bəziyir. Elə bu səbəbdən də gecədə sənət nümayəndələri bəstəkarı tək qoymadılar. Mahnının 20 yaşı var və 20 yaşında gənclər bugün mənə Instagramda yazırlar ki, biz bu mahnı ilə yaşadıq, biz necə sevirik biz bu mahnı. Yəni, əslində, bugünkü gündə mən o mahnıların, köhnə mahnılarımın təbliğatı ilə hal-hazırda məşğul deyiləm. Çünki mən hər ay bir yeni layihə çıxardıram. Yəni, mənim marağındayım ki, o yeni mahnıları daha çox ifa edeyim, amma o sənət ölmür, sənət yaşayır. Onun bizim dahilərin qəzəllərinə yazdığı əsərləri yəqin ki, bilirsiniz və orada da tamam başqa bir səhvkidir və bu tərəfə baxanda isə bizim estrada ifaçılarımız da onun təsəvvür edin ki, əsərlərini ifa edirlər. Ona görə də mən düşünürəm ki, çox şaxəli olması, bütün zövqlərə uyğun olması ilə onun bir bəstəkar olaraq özəlliyidir deyərdim. Piano arxasına keçərək milli musiqi harmoniyalarına sadiqliyini nümayiş etdirən bəstəkar, həmçinin Dədə Qorqud baletindən trio, Azərbaycan suitası kimi klassik musiqi əsərlərini Niyazi adına simfonik orkestrin müşayiəti ilə ifa etdi. Xanım Paşazadə, Kamran Soduyev, Ayşəm Razim, Sevgəlizadə, Mədəniyyət Xəbərləri.